Salam uşaqlar, bugün sizinlə yenidən görüşürük. Bugünkü dərsimiz ikinci bölmədə öyrəndiyimiz mövzuların təkrarına həsr olunub. Gəlin əvvəlcə, bu bölmədə hansı elmi məlumatları öyrənmişiksə, onları təkrar edək. Bilirsiniz ki, biz bu bölmədə bir sıra tarixi məlumatlarla, tarixi mənbələrdən olan elmi məlumatlarla tanış olduq. Onlardan bəzilərini mən sizin üçün yazmışam. Biz öyrəndik nəyi? Ay adlarının mənşəyi haqqında. Bu məlumatı biz ay adları və onların mənşəyi mətnindən öyrəndik. Bunu kim deyib mətnindən? Bəzi aforizmlərin mənşəyi haqqında. Onlar kimdir mətnindən? Bəzi ifadələrin yaranma tarixi haqqında. Molla Nəsrəddin demişkən mətnindən isə Molla Nəsrəddin haqqında olan məlumatı öyrəndik. Bunlar bizim mətnlərdən öyrəndiyimiz yeni məlumatlar idi. Eyni zamanda bu bölmədə biz sizinlə yeni dil qaydaları ilə tanış olduq. Mən sizi yeni dil qaydaları ilə tanış etdim və idi, imiş, isə hissəcikləri haqqında məlumatlar aldınız. Əvvəlcə gəlin, dil qaydalarından keçdiyimiz mövzulara bir göz ataq. İsə hissəciyinin ixtisar olunmuş formasının fiilin şərt şəklinin şəkilçisindən fərqini biz sizinlə demişdik. Bir daha yadımıza salaq ki, isə hissəciyi sözlərə həm biçik, həm ayrı yazıla bilir. İxtisar forması sasə şəklində yazılır. Bir də feilin şərt şəkli sasə. Bunları seçmək üçün biz neynirdik uşaqlar? Deməli, diqqət edək. Feilin müxtəlif şəkil əlamətlərindən, hətta idi imiş hissəciklərindən sonra qoşula bilir. Yəni, gəlirsə deyirik, almalı isə deyirik. Almalı isə olanda onsuz da orada ayrı yazılmalıdır. Ona görə ki, şəkilçinin, malı şəkilçinin sonu saitlə bitir. Və siz bu qaydanı bilirsiniz ki, sonu saitlə bitən feillərə isə hissəcik hər zaman ayrı yazılır. Gəlin nümunələrə diqqət edək. Getməlidirsə, malı məli feilin vacib şəkli, ondan sonra o getməlidir şəxs şəkilçisi və isə hissəcinin qısaldılmış forması. Yazdırılmışdısa, yaz sözün kökü dır. Feildən feil düzəldən şəkilçi, mış keçmiş zaman, yəni feilin xəbər şəklinin göstəricisi, d idi hissəciyi, sa isə isə hissəciyi. Siz ötən dərslərimizdən belə bir məlumat aldınız ki, isə hissəciyi hətta idi və imiş hissəciklərinin də üzərinə gələ bilir. Bax, bu ona bir nümunədir. Gec idisə, burada isə zərfə artırılıb, baxacaqsa, yenə eyni qaydada xəbər şəklindən sonra gəlib. Və daha bir qayda keçmişdiniz ki, şəxs şəkilçilərindən sonra artırılır. Yəni, isə hissəciyi şəxs şəkilçindən sonra gəlir. Əvvəlcə şəxs şəkilçisi, sonra isə hissəciyi. Alacağamsa, A sözün kökü, acaq, xəbər şəklinin göstəricisi olan gələcək zaman şəkilçisi, am, mən alacağam. Birinci şəxs təkin şəkilçisi, sa isə, isə hissəciyinin qısaldılmış olması. Bəs gəlin görək, bəs feilin şərt şəklində necə olur? Feilin şərt şəklinin şəkilçisi birbaşa feil kökünə və ya başlanğıc formaya artırılır. Məsələn, getsə, nə etsə, yazdırılsa, nə etsə, açar söz olaraq biz burada nə etsə sualından istifadə edirik. Əgər cavab verirsə, bu əlbəttə ki, şərt şəkil olur. Bir də bu şəkilçi isənin əksinə olaraq şəxs şəkilçilərindən əvvəl gəlir. Yəni, söz kökünə birinci şərt şəkilinin şəkilçisi, ondan sonra isə şəxs şəkilçisi artırılır. Bu nümunədə isə hər üç hissəciyin ortaq və fərqli cəhətlərinə diqqət edək. İdi hissəcinin qısaldılmış forması d, di, du, dü şəxs şəkilçilərinin əvvələ artırılır. Özünə məxsus olan əlamət budur. İmiş hissəciyi mış, miş, muş, müş formasında da yazıla bilər. Şəxs şəkilçilərinin həm əvvəl, həm də sonra artırılır. İsə hissəciyi arzu və şərt şəkillərinə artırılmır. Cümlədə özündən sonra virgül tələb edir, sasə şəkilində yaza bilər, şəxs şəkilçilərindən sonra artırılır. Bəs üçünə ortaq cəhət nədir? Hər üçü bütün əsas nitqisələrinə artırılır, həm biçik, həm dairi yazıla bilər və hər üçü feilin əmri şəklinə artırılmır. Diqqət edirsinizsə, idi hissəci ilə isə hissəciyin ortaq cəhəti yoxdur. Eyni zamanda imiş hissəci ilə isə hissəciyin də ortaq cəhəti yoxdur. Amma idi hissəci ilə imiş hissəcinin bir ortaq cəhəti var ki, hər ikisi d, di, du, dü keçmiş zaman şəkilçisi ilə düzələn feillərə artırılmır uşaqlar. Bu təkrarları biz indi tapşırıqlar üzərində qeyd edəcəyik. Ondan əvvəl
Kitabınızda ikinci tapşırıqda sizdən belə bir tələb qoyulur. Qordi düyünü, pir qələbəsi, sizin əmək ifadələrinin mənasını açıqlayın. Gəlin əvvəlcə görək bu hansı mətində idi? Əlbəttə ki, bunlar kimdir mətinindədir? Qordi düyünü təsadüfi bir adamın hakimiyyətə gəlməsi ilə bağlı olan bir ifadədir ki, orada həmin insan keçmişini unutmamaq üçün məhz arabasını, adı da Qordi olduğuna görə o arabasını möhkəm-möhkəm düyünləmişdi, bağlamışdı taxtına və adı ilə bağlı olaraq onu Qordi düyünü qoymuşdular. Hansı məqamda işlənir? İnsan öz keçmişini unutmamalıdır. Bu məqamda işlənir. Pir qələbəsi çoxlu qurbanlar hesabına başa gələn qələbə pir qələbəsi idi və Sizif əməyi də mənasız və çətin işlə məşğul olduqda buna deyirlər ki, bu lap Sizif əməyidir uşaqlar. Siz bunların hamısını mətnlərdən öyrənmişdiniz, bugün bir daha bunu təkrar etmiş olduq. Növbəti dördüncü tapşırığımıza diqqət edək. Hansı cümlələrdə nöqtələrin yerinə həm idi, həm də dır şəxs şəkilçisini artırmaq olar? O zamanlar sözünün üstündə durmamaq, yalan danışmağa bərabər idi olacaq burada uşaqlar. Soruşsanız ki, niyə idi? Ona görə ki, burada o zamanlar sözü bizə ipucu verir. Yəni, söhbət qədimdən, keçmişdən gedir. Əgər söhbət keçmişdən gedirsə, siz də əvvəlki dərslərinizdən bilirsiniz ki, idi və imiş hissəcikləri keçmiş zaman məzmunu bildirir. Deməli, burada yalnız idi hissəcikdən istifadə edə bilərik. İkinci cümləyə diqqət edək. Deyilənə görə, bu məsəl elə o vaxtdan qalmışdır. Qalmışdır da deyə bilərik uşaqlar. Bunu hər ikisini artıra bilərik. Həm deyə bilərik, o vaxtdan qalmışdır. Nə etmişdir şəxs şəkilçisi kimi? Həm də deyə bilərik, o vaxtdan qalmışdır. Çünki yenə də o vaxtdan bizə keçmiş zaman məzmunu verir. Amma işlənmə yerinə görə biz bunu üçüncü şəxsə də indiki zamanda da işlədə bilərik. O vaxtdan qalmışdır. Üçüncü cümləyə diqqət edək uşaqlar. Cəsur olmaq qorxmamaq deyil, qorxunu biruzə verməməkdir. Burada isə dir şəkilçisindən istifadə edəcək. Nə üçün? Çünki bu elə bir misaldır ki, hər bir zamana uyğun olan bir misaldır. Həmin il yaz erkən gəlmişdi. İdi hissəciyini qısaldırmış olmasa, burada da yenə həmin il keçmiş zaman anlayışına görə burada ancaq idi hissəciyini istifadə etmək olar. Beşinci cümlədə Sadıqcan Azərbaycan tarixini təkmilləşdirərək isimlərinin sayını 11-ə çatdırmışdır. Hər ikisini işlədə bilərik. Həm çatdırmışdır deyə bilərik, həm çatdırmışdı deyə bilərik. Ona görə ki, kim Sadıqcan çatdırmışdır? Üçüncü şəxsin təkinə uyğun olaraq. Dırşək için bunu indiki zaman kimdə danışa bilərik? Həm də Sadıqcan artıq dünyasını dəyişdiyi üçün, keçmiş zamanda yaşadığı üçün biz ona keçmiş zaman şəkilçisini artıra bilərik. Deməli, ikinci və beşinci cümlələrdə dırşək sonluğunu və idi hissəciyini artırmaq olar. Növbəti çalışmaya diqqət edək. Cümlədə şərt şəkilində olan və isə hissəciyi ilə işlənən fiilləri müəyyən edin. Adam nə qədər ağıllı olsa da, çox danışarsa, axırda axmaq bir söz deyəcək. Olsa da, nə etsə, açar sözümüzdən istifadə edəndə aydın olur ki, bu şərt şəkilidir. Şərt şəkilin şəkilçisidir. Danışarsa, bunu biz danışar isə də deyə bilərik. Deməli, bu da isə hissəciyidir. Altıncı tapşırığa diqqət edək. Fərqləndirilmiş sözləri orfoqrafik qaydaya uyğun şəkildə dəftərinizə yazın. Ötən dərslərimizin birində mən sizə belə bir misal çəkmişdim ki, bəzən bədii ədəbiyyatda bədiliyi qorumaq üçün şairlərimiz, yazıçılarımız öz əsərlərində tələffüz formasından, sözlərin orfoepik formasından istifadə edirlər. Bax, bu da həmin nümunələrdən biridir. Biri vardı, biri yoxdu. Siz bilirsiniz ki, feil olmayan nitq hissələrinə idi və imiş hissəcikləri artırılanda hər zaman ayrı yazılmalıdır. Deməli, burada vardı və yoxdu sözləri, var idi və yox idi şəklində yazılmalıdır. İkinci cümlə, vaxtında deməsəydik, burada da yenə sasə, sonu saitlə bitən şəkilçi olduğuna görə və fiillər əgər sonu saitlə bitərsə, idi imiş hissəcikləri onlara ayrı yazılır. Deməli, olmalı idi. Deməsə, idik. Və burada belə bir cümlə də var. Olmayacaqdı. Burada isə düz yazılıb. Niyə düz yazılıb? Çünki olmayacaq sözün sonu samitlə bitib, ona görə də dı burada şəkilçi formasında yazıla bilər. Gərək işləri vaxtında bitirəydin ki,
iki dənə sözümüz var. İndi çətinə düşməyəydin. Bitirə idin olmalıdır. Niyə? Çünki sözün sonu saitlə bitib. Deməli, burada olmalıdır idin. Eyni şey, eyni qayda ikinci sözə də tətbiq olunacaq. Düşməyə, sözün sonu saitlə bitdiyinə görə burada da yenə düşməyə idin olmalıdır. 5-ci cümlədə baxmalıymış ki, kim işini başa vurub, kim yox. Baxmalıymış. Yenə də sözün sonu saitlə bitdiyinə görə bu imiş şəklində yazılmalıdır. Sonuncu cümləmizdə sən demə bu işləri biz görməli imişik olmalıdır. Yenə də burada tələffüz şəklində yazıldığına görə, sözün sonu saitlə bitdiyinə görə imiş bütöv şəkildə yazılmalı idi. Növbəti sonuncu tapşırığımıza diqqət edək uşaqlar. Sözlərin tərkibini müəyyənləşdirin deyə bir tələb qoyulur. Gələcəkmiş. Sözün başlanğıc forması gəl sözün kökü nə edəcək? Gələcək. Zaman şəkilçisi, miş, imiş hissəciyi. Və siz bilirsiniz ki, əgər sözdə leksik şəkilçi yoxdursa, həmin sözün kökü elə onun başlanğıc formasıdır. Deməli, burada gəl sözün başlanğıc forması olacaq, zaman şəkilçisi olacaq, əcək, şərt şəklinin əlaməti yoxdur, idi imiş hissəciyi var, imiş var, şəxs şəkilçisi də yoxdur. Niyə yoxdur şəxs şəkilçisi? Çünki üçüncü şəxsin təkindədir və siz bilirsiniz ki, xəbər şəkli üçüncü şəxsin təkində heç bir şəxs şəkilçisi qəbul etmir. Uşaqlar, nümunə üçün mən sizə birincini göstərdim. Yerdə qalan sözləri də siz bu nümunəyə uyğun olaraq özün sərbəst şəkildə yerinə yetirəcəksiniz. Növbəti dərsimiz üçün siz gürzə mətnini oxuyacaqsınız. Biz növbəti dərsimizdə gürzə mətnini təhlil edəcəyik. Eyni zamanda siz öz məktəb müəlliminizlə birlikdə, yoldaşlarınızla birlikdə bu mətni təhlil edəcəksiniz. Dərsimizin sonunda isə hər zamanki kimi yenidən sizə bəzi tövsiyələrim var ki, hal-hazırda ölkəmiz düzdür, müharibədə qələbə qazansaq da, yeri gəlmişkən bu münasibətlə hər kəsi təbrik edirəm, hər kəsə gözün aydın deyirəm. Amma unutmayaq ki, biz ikinci bir düşmənlə, gözə görünməyən bir düşmənlə savaşırıq. Bu savaşdan, bu müharibədən də hər kəsin sağ-salamat çıxması üçün özünün gigiyenik qaydalarına əməl etməsi mütləqdir. Zəruri olmadıqca çölə bayraq çıxmayın, əgər çıxmaq məcburiyyətinə qalsanız, maskadan və gigiyenik vasitələrdən mütləq istifadə edin. Özünüzü qoruyun ki, növbəti tədris ilində hər kəsi məktəbdə görək. Sağ olun, növbəti dərslərdə görüşənə dək. Salam, dəyərli 7-ci sinif şagirdləri, bizim bugünkü dərsimizin mövzusu teorem olacaq. Əlbəttə ki, biz keçən dərsimizdə öyrəndik ki, həndəsə elmi olduqca qədim elmlərdən biridir, sırf həyati zərurətdən irəli gələn bir elmdir. Həndəsə elmini iki hissədə öyrənəcəyik, planimetriya və stereometriya. Planimetriya bölməsində biz müstəvi fiqurlarını, onların xassələrini öyrənəcəyik. Əlbəttə ki, üç bucaq, dörd bucaqlılar, çevrə və s. Stereometriya bölməsində isə daha maraqlı fəza fiqurlarını, onların xassələrini öyrənəcəyik. Prizma, kub, paralelepiped, silindir, konus, kürə və s. Və hər iki bölmədə, yəni həm planimetriyada, həm də stereometriyada həndəsi fiqurların xassələrini öyrənərkən biz riyazi anlayışlardan istifadə edəcəyik. Onlardan biri tərifidir, yəni yeni bir anlayışı əvvəlcədən məlum olan anlayışların köməyi ilə izah etməkdir. Aksiom öyrəndik, ispata ehtiyacı olmayan riyazi təklifdir və planimetriyanın bəzi aksiomlarını sizinlə keçən dəfə öyrəndik. Bugün həmin o riyazi anlayışlardan əsas sayılan teoremi öyrənəcəyik. Yəni, teorem elə bir riyazi təklifdir ki, onun doğruluğunu biz, bizə əvvəlcədən məlum olan tərif, aksiom və s. təkliflər vasitəsilə məntiqi mühakimə yolu ilə ispat etməliyik. Teorem iki hissədən ibarət olur, şərt və hökm hissəsi. Şərt
teoremin verilən hissəsidir, hökm isə ispat olunan hissəsidir. Sadə bir teorem qeyd edək və onu ispat edək. Sadə bir teoremə diqqət yetirək, qonşu bucaqların cəmi 180 dərəcədir. Əlbəttə ki, bu teoremdə verilən hissə, yəni teoremin şərt hissəsi bucaqların qonşu bucaq olmasıdır və bu bucaqlar qonşu bucaqlardırsa, onların cəmi 180 dərəcədir. Bu isə teoremin hökm hissəsidir. Əvvəlcə, teoremin şərt hissəsini, yəni qonşu bucaqlar anlayışını xatırlayaq. Qeyd etmişdik ki, bir tərəfi ortaq, digər tərəfləri tamamlayıcı yarım düz xətlərdən ibarət olan bucaqlar qonşu bucaqlardır. Şəkillə təsvir edək. A, O, B, S. Şəkildən göründüyü kimi, OB tərəfi həm AOB bucağının, eləcə də BOC bucağının ortaq tərəfidir. AO və OC tərəfləri isə digər tərəflərdir. Yəni, teoremin şərtində göstərilir ki, bucaqlar qonşu bucaqlardırsa, yəni AOB və BOC bucaqları qonşu bucaqlardırsa, onların cəmi 180 dərəcədir. Qeyd etdik ki, teorem elə bir riyazi təklifdir ki, onun ispatı əvvəlcədən məlum olan anlayışların köməyi ilə məntiqi mühakimə nəticəsində alınır. Bucağın bölünməsi aksiomundan istifadə etsək, onda AOC bucağı bərabərdir daxili şüası ilə bölündüyü AOB bucağı ilə BOC bucağının cəmi. Bir də təkrar edirəm, bucağın bölünməsi aksiomundan istifadə edərək, AOC bucağının dərəcə ölçüsü daxili şüası ilə bölündüyü AOB və BOC bucaqlarının cəminə bərabərdir. İndi isə açıq bucağın 180 dərəcə olduğu aksiomunu xatırlayaq. Açıq bucaq 180 dərəcədir. Onda AOC bucağı açıq bucaq olduğundan AOB və BOC bucaqlarının cəmi də 180 dərəcəyə bərabər olacaq. Beləliklə, biz verilən sadə bir teoremi, yəni qonşu bucaqların cəmi 180 dərəcədir teoremini şərt hökm hissələrinə ayırdıq, şərtə uyğun şəkil təsvir etdik. Hökm hissəni ispat etmək üçün bizə əvvəlcədən məlum olan bucaqların bölünmə aksiomundan, yəni bucaq daxili şüası ilə bölündüyü iki bucağın cəminə bərabərdir, eləcə də açıq bucağın dərəcəsinin 180 olduğundan istifadə edərək, qonşu bucaqların cəminin 180 dərəcə olduğunu ispat etdik. Digər sadə bir teoremə diqqət yetirək, toplananların hər biri müəyyən bir ədədə bölünərsə, onda cəm də həmin ədədə bölünür. Teoremdə verilənləri qeyd edək. Tutaq ki, A ədədi və B ədədi verilib. Əgər A ədədi X-ə, eyni zamanda B ədədi də X-ə tam bölünürsə, onda A üstə gəl B ədədi də həmin X-ə mütləq bölünür. Təbii ki, teoremin şərti A və B ədədlərinin hər birinin X-ə bölünməsidir. Hökm hissəsi isə həmin ədədlərin cəmi də X-ə tam bölünəcək. Bu teoremi ispat etmək üçün istənilən ədədlər seçə bilərik. A bərabərdir 25, B bərabərdir 30. Yəni, A-nın qiymətini 25, B-nin qiymətini 30 götürək. Əlbəttə ki, 25 özü 5-ə tam bölünür, 30 özü 5-ə tam bölünür. Onda 25 üstə gəl 30 bərabərdir 55
ədədi də 5-ə tam bölünür. Bu o deməkdir ki, istənilən 2, 3, 4 və s. ədədin hər biri müəyyən bir x ədədinə tam bölünərsə, onda həmin ədədlərin cəmi də verilən ədədə tam bölünür. Dəyərli şagirdlər, qeyd etdik ki, teorem 2 hissədən ibarət olur, şərt hissə və hökm hissə. Və təbii ki, biz buna aid bir nümunə də göstərdik. Elə teoremlər var ki, o teoremlərdə şərtlə hökmün yerin dəyişdikdə doğru təklif alınır. Bu, deməkdir ki, həmin teoremin tərs teoremi də doğrudur. Elə teoremlər də var ki, hökmlə şərtin yerini dəyişdikdə doğru təklif alınmır. Bu, o deməkdir ki, həmin teoremin tərs teoremi doğru deyil. Sadə iki nümunəyə diqqət yetirək. Qeyd etdik ki, istənilən A ədədi X-ə, B ədədi X-ə tam bölünürsə, onda onların cəmi də həmin X-ə tam bölünür. Yəni, toplananların hər biri eyni bir ədədə tam bölünürsə, cəm də həmin ədədə tam bölünür. Və bu teoremi ispat etdik. İndi isə bu teoremin şərti ilə hökmünün yerini dəyişək, yəni teoremi bu şəkildə ifadə edək. Əgər cəm hər hansı bir x-ə tam bölünürsə, onda bu cəmi təşkil edən toplananların hər biri də x-ə tam bölünür. Əlbəttə ki, bunu ispat etmək üçün elə əvvəlcədən göstərdiyimiz nümunədə 55 ədədinə baxaq. 55 özü 5-ə tam bölünür. Yəni, bu teoremə görə 55-i biz istənilən 2 toplananın şəklində göstərə bilərik ki, həmin toplananların hər biri 5-ə bölünsün. Yəni, 30 üstəgəl 25 şəklində yazanda, əlbəttə ki, 30 da 25 də özü həmişə 5-ə bölünür. Amma biz 55-i həmişə 30 və 25-in cəmi şəklində göstərə bilmərik. Məsələn, 51 və 4 ədədlərinin cəmi şəklində də göstərə bilərik. Bu isə nə 51-in, nə də 4-ün 5-ə bölünməməsi deməkdir. Yəni, nə 51, nə də 4 heç biri 5-ə bölünmür. Bu o deməkdir ki, verilən bu teoremdə şərtlə hökmün yerini dəyişdikdə doğru təklif alınmır. Yəni, bu teoremin tərsi doğru deyil. Dəyərli şagirdlər, biz sizinlə bugün teorem mövzusunu öyrəndik. Qeyd etdik ki, teorem elə bir riyazi təklifdir ki, onun doğruluğunu bizə əvvəlcədən məlum olan riyazi anlayışlarla, təriflərlə, aksiomlarla və s. ispat edirik. Teorem özü iki hissədən ibarət oldu, şərt və hökm hissəsi. Şərt teoremin verilən hissəsi, hökm isə ispat olunan hissəsidir. Təbii ki, əgər teoremdə şərtlə hökmün yerini dəyişdikdə doğru təklif alınırsa, bu teoremin tərs teoreminin olduğunu, əgər şərtlə hökmün yerini dəyişdikdə doğru təklif alınmırsa, bu teoremin tərsinin doğru olmadığını göstərir. Sağ olun, uğurlar. Salam, əziz yeddincilər, sizləri xoş gördük. Bugün sizinlə Newtonun 3-cü qanununu öyrənəcəyik. Xatırlayırsınızsa, 6-cı sinifdə toxunaraq qarşılıqlı təsiri öyrənən zaman kəndir dartma oyununu sizinlə oynamışdıq. Bəli, bir qrup uşaqlar kəndirin bir tərəfindən, o biri qrup isə digər tərəfindən tutmuşdur və fikir verirsinizsə, şagirdlər dörd-dörd bölünüblər. Və nə qədər bu kəndiri dartmağa cəhd etdisə də qalib müəyyənləşə bilmədi. Başqa bir misala baxaq. Ayaq topa müəyyən qüvvə ilə təsir etdiyi zaman top ayağa hansı qüvvə ilə təsir edər? Bu iki nümunəyə nəzər salaraq daha bir araşdırmanı sizinlə gözdən keçirək. Burada isə 2 dinamometrdir.
Bu dinamometrlər hər ikisi bir-birinə görürsüz ilişdirilib və sağa, sola, əks tərəflərə dartılırlar. Və diqqətlə baxsanız, görəcəksiniz ki, hər iki dinamometrin göstərişi eynidir. Bəli, onu sağa sola dartdıqda hər iki dinamometr eyni qüvvəni göstərdi. Bax, bu dinamometrin qarşılıqlı təsir qüvvələri arasında hansı münasibəti müşahidə etdik? Gəlin, həm əvvəlki kəndir dartma oyununda göstərdiyimiz şəkil. İkinci, futbolçunun topla, ayaqla topa zərbə vurduğu ana və iki dinamometrin qarşılıqlı təsiri zamanı yaranan bax bu hadisələri birlikdə müşahidə edək. Hər üç hadisədə, hər üç göstərilən bu şəkillərdə fikir verdinizsə, bax gəlin futbolçuya nəzər yetirək. Nəyi müşahidə etdik? Futbolçunun ayağı və top. İştirak edən iki cisimdir. Futbolçu topa ayağı ilə hansı qüvvə ilə təsir edirsə, yəqin ki, top da onun ayağına həmin qüvvə ilə təsir edir. Bəli, bax onu biz bu dinamometr misalında əyani görürük və İmumi bir nəticəyə gəlirik ki, buradan çıxan bir nəticəni, daha doğrusu Newton ümumiləşdirərək özünün üçüncü qanunu kimi ifadə etmişdir. Newton necə demişdir? İxtiyari iki cisim, qarşılıqlı təsir qüvvələri modulca bərabər istiqamətcə bir-birinin əksinə doğru yönəlir. Fərz etsək ki, bu əgər topa təsir edən qüvvədirsə, bu da futbolçunun ayağına təsir edən qüvvədir. Sadəcə olaraq, onlar modulca bərabərdir, işarəcə əksdir. İşarəcə əks olduğunu F2-nin qarşısındakı mənfi işarəsi göstərir. Beləliklə, kəndir dartma oyununda ona görə qalib gələ bilməmişdilər ki, sağa və sola kəndiri dartan uşaqların sayı və yaşları bərabər idi. Onlar bu kəndiri eyni qüvvə ilə dartırdılar. Söylədiyimiz kimi, qüvvələr modulca bərabər idi. İndi gəlin onu yazılı şəkildə göstərək. Qüvvələr modulca bərabər olduğundan və Newtonun ikinci qanununu bu düsturda ifadə etsək, belə bir yazılış alacaq. M1, A1 bərabərdir, M2, A2. Çünki söylədik ki, modulca bərabərdir. Və bu ifadədən təcillərin nisbəti A1-in A2-yə bərabərdir, M2-nin M1-ə. Və biz eyni zamanda bilirik ki, cisimlər bu qarşılıqlı təsirdən əvvəl sükunətdə idi. Yəni, onların başlanğıc sürəti sıfır idi. Belə olan halda təcil üçün A bərabərdir V bölünmüş T düsturunu götürə bilərik. Zaman müddətini eyni qəbul etsək, onda V1-in V2-yə ifadəsini alaq. İndi gəlin, diqqətlə baxaq. Deməli, qarşılıqlı təsir zamanı cisimlərin təcillərinin nisbəti onların kütlələrinin tərs nisbətinə bərabərdir. Bu, bizim bir ifadəmiz. Təcili əgər surət və zamanla ifadə edib zamanı bərabər götürsək isə söyləyəcəyik ki, kütlələrin nisbəti surətlərin tərs nisbətinə bərabərdir. Bəli, bu ifadələrdən artıq qarşılıqlı təsir qüvvəsi zamanı, qarşılıqlı təsir zamanı həm qüvvələri üçün, həm onların təcilləri, kütlələri və surətləri üçün ifadəni aldıq. İndi öyrəndiklərimizi tətbiq etmək üçün belə bir araşdırmaya müraciət edək.
müxtəlif kütləli iki arabacıq götürürük. Bu arabacıqlar elastiki lövhə ilə birləşdirilib, elastiki lövhəyə kəndir bağlanaraq digər arabacığa toxunur. Biz əvvəlki dərslərimizdə bu təcrübəni aparmışdıq və bir nişan qoyulubdur ki, onların nə qədər məsafə qət etdiyini görə bilək. Əgər kəndiri kəssək, ikinci avtomobil sola doğru, birinci avtomobil sağa doğru hərəkət edəcək. Hər iki avtomobilin başlanğıc sürəti sıfırdır. İkinci avtomobil, birinci avtomobilin kütləsi məlumdur, ikinci avtomobilin kütləsi soruşulur. Məsələni həll etmək üçün biz saniyə ölçəni işə salırıq və saniyə ölçəni ilə 3 saniyə getdiyini fərz edək və yaxud da belə hesab edin ki, bizə 3 saniyə ərzində ikinci avtomobilin 5 sm, birinci avtomobilin 10 sm getdiyi məlumdur. Bu verilənlərdən və sizinlə bayaq çıxartdığımız ifadələrdən istifadə edərək, biz bu məsələni asanlıqla həll edə bilərik. Və bir məsələni də yadda saxlayın ki, burada bizim avtomobillərin hərəkət sürətini bərabər sürətli qəbul edə bilərik. İndi cisimlərin kütlələrinin nisbəti M1-in M2-yə bərabərdir. Onların sürətlərinin tərs nisbətinə bərabərdir. Və sürətləri tapmaq üçün isə biz artıq onların getdiyi yollardan istifadə edəcəyik ki, zaman eynidir və bu zaman ilə bu gedilən yolu və zaman ilə digər cismin getdiyi yolu hesablayaraq gətirib verilənlərdə yerinə qoyub, siz ikinci kütləni asanlıqla tapa biləcəksiniz. Öyrəndiklərimizi yoxlamaq üçün gəlin bu suallara cavab verək. Adam yolda addımlayan halda təsir və əks təsir qüvvələri hansılardır? Yəni, siz hansı qüvvələrin hesabına yeriyə bilirsiniz? Bir durub addımlayın və diqqətlə baxın. Görün, ayağınız yeri yoxsa yer ayağınızı itələyir və asanlıqla suala cavab verin. Atəş açarkən tüfəngin qundağını çiyinə sıxmaq lazımdır. Nə üçün? Xatırlayırsınızsa, biz 6-cı sinifdə sizinlə maraqlı bir təcrübə aparmışdıq. Bu təcrübə necə idi? Şarı üfürürdük, amma ağzını bağlamamış. Sonra əlimizdən şarı buraxanda bu şar onun içərisindən çıxan havanın əksinə olaraq uçub gedirdi. Bax, bu məsələ yəqin ki, 6-cı sinifdə sizin yadınızdadır. Eyni zamanda, bax, tüfəngin qundağının çiyinə sıxmaq da həmin hadisəyə əsaslandır. Aydın məsələdir. Güllə irəliyə doğru gedəndə tüfəng geriyə doğru gedəcəkdir ki, bu da vurub çiyini sındıra bilər. Üçüncü, nə üçün boksçular çəki dərəcələrinə ayrılır? Yəni, eyni çəkiyə malik olan boksçular biri-biri ilə ringə çıxırlar. Bu məsələnin də cavabını özünüz tapmağa cəhd edin. Bu dərsimizdə biz nələri öyrəndik? Biz qarşılıqlı təsiri, qarşılıqlı təsirə aid müəyyən misallar da söyləyərik sizə. Yəni, atalar sözlərindən istifadə edə bilərik. Nə tökərsən aşına, o da çıxar qaşığına, gülmə qonşuna, gələr başına. Bax, görürsünüz, zamanında mənfur qonşumuz bizim dinc sakinlərimizi, əhalilərimizi Dağlıq Qarabağdan necə qovdular, necə bir qış günündə, necə bir ev eşiklərindən didərgin oldular. Bax, bunların hamısını xatırlayırsınız. Bəli, tarix gəldi ki, biz bugün artıq qələbə çalmışıq, nə töküblər aşlarına, o da çıxıb qaşıqlarına. Amma biz onlar kimi mənfur olmadığımızdan
öz humanistliyimizi göstəririk ki, onlar sakit şəkildə çıxıb öz yurt yuvalarına geçsinlər. Bəli, Newtonun üçüncü qanunu təbiət qanunudur. Görürsünüz, uşaqlar, təbiətdə olan hadisələrlə necə uzlaşır? Buna görə də hər bir addıma atanda, hər gün yaşayanda bunu nəzərə alın ki, hansı pisliyi etsən, mütləq onun qarşılığını alacaqsan. Və Newtonun üçüncü qanundan çıxan nəticəni, təcillərin nisbətini, təcillərin nisbəti kütlələrlə tərs mütənasib olduğunu, kütlələr isə surətlərlə, surətlərin nisbəti ilə tərs mütənasib olduğunu öyrəndik. Beləliklə, əziz uşaqlar, bugünkü dərsimiz sona çatdı. Özünüzdən müğayyət olun. İnsanlara, ətrafınıza, dostlarınıza daimi yaxşılıq etməyə cəhd edin və eyni zamanda özünüzü COVID-19-dan qoruyaraq gigiyena qaydalarına riayət edin. Maskadan istifadə edin, yoldaşlarınızla məsafə saxlayın və əllərinizi tez-tez sabunlu su ilə yuyun. Sağ olun növbəti dərslərimizə qədər. Salam əziz yedincilər, xoş gördük sizi. Bugün bizim sizinlə növbəti mövzumuz Slavyanların Azərbaycan ərazisinə hücumları olacaq. Növbəti dərsin izahına keçməmişsən əvvəl sizinlə keçmiş dərslərin möhkəmləndirilməsi üçün bir dənə test hazırlamışam və gəlin bir yerdə bu testə nəzər salaq. Tapşırığımız bundan ibarətdir ki, biz əvvəl keçdiyimiz dərsləri xəritə üzərində tətbiq edək. Biz bu sualları oxumamışdan əvvəl gəlin əvvəlcə buradakı dövlətlərə işarələr qoyaq. Bunun üçün Şəddadlər dövlətini 1, Şəki hakimliyini 2, Dərbənd əmirliyini 3, Şirvanşahlar dövlətini 4, Rəvvadilər dövlətini 5 rəqəmi ilə işarə edək. Sualımıza nəzər salaq. 11-ci əsrin 20-30-cu illərində Oğuz tayfalarının məskunlaşdığı dövlətləri müəyyən edək. Əgər sizin yadınızdadırsa, biz bundan əvvəlki dərslərimizdə Xudafərin körpüsünün birləşdirdiyi iki dövlətdən bəhs edən zaman həm 1028-ci də Rəvvadilər dövlətinə, həm 30-cu illərdə isə Şəddadilər dövlətinə Oğuz tayfalarının köç etməsi və bu dövlətlərin, bu xalqların köç etməsi nəticəsində hərbi güclərin artması haqqında məlumat vermişdik. Ona görə də bizim 11-ci əsrin 20-30-cu illərində Oğuz tayfalarının məskunlaşdığı dövlətləri müəyyən etməyimiz bir Şəddadi dövləti, bir də Rəvvadilər dövlətini götürəcəyik. Beləliklə, 1 və 5 rəqəmlərini qeyd edirik. İkinci sualımıza nəzər salaq. 1054-cü ildə Səlcuqlarla müqavilə bağlayan dövləti müəyyən edin. Mən burada bir dövlət götürmüşəm, amma məlumdur ki, siz burada iki dövlət də götürə bilərsiniz. Çünki həm Şəddadilər dövləti 1054-cü ildə, həm də ki, Rəvvadilər dövləti Səlcuq dövlətinə 1054-cü ildə tabi oldu. Sadəcə olaraq burada mən hansı faktora toxunmaq istəmişəm? Şəddadilər dövlətinin hökumdarı Əblasvar Şavur 1054-cü ildə şəxsən Səlcuqlarla müqavilə bağlayıb onun tabiyinə keçməsinə görə mən Şəddadilər dövlətini qeyd etmək istəmişəm. Amma siz əgər bu dövlətlərin ikisini də götürsəz, burada heç bir səhv yoxdur. Şəddadilər dövləti 1054-cü ildə Əblasvar Şavurun Səlcuqlarla bağladığı müqaviləni qeyd edirik. Üçüncü, paytaxtı Təbriz olan dövləti müəyyən etmək üçün bizim ilk növbədə yadımıza saldığımız məqam ondan ibarət olmalıdır ki, Rəvvadilər dövləti yaranan dövrdən etibarən əvvəlcə paytaxtı Ərdəbil olmasına baxmayaraq, sonradan paytaxtı Təbriz şəhərinə köçürdü və Təbriz həmin bu dövrdən etibarən sonra yaranan Azərbaycan dövlətlərinin bir çoxunun paytaxtına çevrildi. Ona görə də paytaxt Təbriz olan dövlət deyəndə biz 5 rəqəmini götürəcəyik. Növbəti sualımıza nəzər salaq. 1063-cü ildə ərazisində qala qapıları tikilən dövləti müəyyən edək. Yadızdadsa 1063-cü ildə Şəddadilər dövlətində Usta İbrahim Osmanoğlu tərəfindən Gəncə qala qapılarının tikilməsini qeyd etmişdik. Ona görə də bizim bugünkü qala qapıları tikilən ərazimizin Gəncə və Şəddadilər dövlətinə aid olduğunu qeyd edirik.
Haşimlər tərəfindən idarə olunan feodal hakimlik hansıydı desək, əgər sizin yadınızdadırsa, Ərəb xilafətinin zəifləməsindən sonra Ərəb sərkərdələri də bu fürsətdən istifadə edərək öz müstəqilliklərini elan etmək qərarına gəldilər. Və bu Ərəb mənşəli Haşimlər sülaləsinin biri də Dərbənd əmirliyi tərəfindən idarə olunan deməli, sülalə idi. Demək ki, Dərbənd əmirliyi Haşimlər sülaləsi tərəfindən idarə olunduğuna görə biz bura 3 rəqəmini yazırıq. Sonuncu sualımıza nəzər salsaq görəcəyik ki, 861-ci ildə yaranmış dövləti müəyyən etməliyik. Gəlin görək, Azərbaycanda ilk dəfə 9-11-ci əsrlərdə Ərəb xilafətinin zəifləməsindən sonra yaranan dövlət hansı dövlət idi və ilk Şirvanşah titulu daşıyan hökmdar da hansı hökmdar idi. Yadınızdadırsa Şirvanşah hakimi Heysam İbn Xalid ilk Şirvanşah titulunu qazandı və 861-ci ildə Şirvanşahlar dövlətinin əsasını qoydu. Beləliklə, bizim 861-ci ildə yaranmış dövlətimiz Şirvanşahlar dövləti olacaq. Mən sizin də bu testi eləməyimin əsas məqsədi sizin bundan əvvəl keçdiyimiz dərsi daha yaxşı mənimsəməniz və yadda saxlamanız üçün idi. Növbəti dərslərimizdə də bu tipli testlər edəcək. Sizin özünüz də bu tipli suallar hazırlayaraq xəritə üzərində tapşırıqları tətbiq edə bilərsiniz. İndi isə keçirik yeni dərsimizə. Hər dəfədə mən sizə vurğulamağa çalışıram ki, 9-11-ci əsrlərdə baxmayaraq ki, Azərbaycanda müstəqil dövlətlər meydana gəldi, lakin buna baxmayaraq Azərbaycanda yenə də tez-tez hücumlar baş verirdi və bu hücumlar ara müharibələri və eyni zamanda dövlətlərin deməli, öz aralarında olan çəkişmələrdən istifadə edərək bura qarətçi məqsədlə yürüşlər edirdilər. Biz ilk növbədə 9-cu əsrin sonlarından etibarən artıq Xəzər deməli, dənizi vasitəsilə Slavyanların Azərbaycan ərazisində yürüşünü görəcəyik və bu dəfələrlə 10-cu əsrin əvvəllərində də bu hadisələr təkrarlanacaq. Slavyanların Azərbaycana Xəzər dənizi vasitəsilə yürüşü ilk növbədə İdil çayından deməli, Xəzər dənizinə və bundan sonra isə digər ərazilərə də, məsələn, deyək ki, sonradan görəcəyik Bərdəyə yürüşü eləyəndə onlar Kür çayı vasitəsilə Azərbaycan ərazisinə gəliblər. Slavyanları ərəblər əvvəlcə deməli, onların drujinalarını ruslar adlandırırdı və həmən bu rus dediklərimiz Slavyan tayfalarının Azərbaycana yürüşlərinin əsas məqsədi qarətçi məqsəd daşıyırdı. Birinci yürüşləri zamanı onlar 909-cu ildə Xəzər dənizinin cənubuna gələrək Abasqun adasına hücum edirlər və burada çoxlu dağıntılar və qırğınlar törədərək yerli əhalinin müqaməti ilə qarşılaşırlar. Yerli əhali təbii ki, onları məğlub edir və onlar bundan sonra geri qayıdırlar. Bir il sonra 910-cu ildə isə yenidən Xəzər dənizinin cənub hissəsi ilə onlar gəlirlər. Sarı adası ərazisindəki məntəqələrə yenidən hücum edirlər. Burada çoxlu qırğınlar törədərək əhalinin bir qismini əsir alırlar. Daha sonra 914-cü ildə Slavyanlar özlərinin ən böyük hürüşlərini gerçəkləşdirirlər. Çünki 500 gəmidə 100 nəfər olmaq şərti ilə çox böyük bir qoşunla Azərbaycan ərazisinə keçirlər. Bu zaman onlar Xəzər xaqanlığının ərazisinə keçdiklərinə görə onlardan icazə alırlar və hətta çox böyük bir qənimət də vəd verirlər. 914-cü ildə baş verən bu hadisə zamanı demək olar ki, Xəzər dənizinin bütün sahil boyu məntəqələri onların yürüşlərinə və qırğınlarına səbəb olur. Çox böyük qırğınlar törətdikdən sonra onlar əldə götürdükləri qənimətlərin deməli, hamısını götürərək öz ölkələrinə gedirlər. Təbii ki, vədləşdikləri kimi Xəzər xaqanlığına verdikləri sözə görə qənimətlər verirlər. Lakin burada elə Xəzər xaqanlığı özü həmən bu deməli, Slavyanların gəldikləri və onların baskın elədikləri tayfaların türk tayfaları olduğunu biləndən sonra vəziyyət əməlli başlı dəyişir. Çünki Xəzərlər ilk növbədə türk tayfalarını deməli, qarət elədiklərinə görə onlara qarşı vuruşurlar. Burada Mordvallar, Burtaslar və digər türk tayfaları var idi ki, həmən bu türk tayfaları Slavyanları ölkədən qovmağa müvəffəq olurlar. Slavyanların ən böyük yürüşləri 944-cü ildə Aranın əsas şəhəri olan Bərdə şəhərinə oldu. Onların yürüşlərinin mahiyyəti bu dövrdə bir qədər dəyişmişdi. Bundan əvvəlki yürüşlərində biz görmüşdük ki, Slavyanlar bu yürüşlərində qarətçi məqsəd daşıyırdı. Lakin artıq 944-cü ildə Bərdə şəhərinə gələn zaman onların deməli, məqsədlərinə başqa biri də deməli, əlavə olunmuşdu. Burada həm qarətlər törətmək, həm də əbədi olaraq burada məşğullaşmaq xarakteri
daşıyırdılar. Məsələ bundan ibarətdir ki, dediyimiz dövrdə, hətta ondan əvvəlki dövrlərdə biz 8-ci əsrin ortalarına deməli, gedib çıxsaq görəcəyik ki, Ərəblərin yaratdığı əmirliyin mərkəzi şəhərlərindən biri Bərdə şəhəri idi və Bərdə iqtisadi siyasi cəhətdən çox mühüm inkişaf eləmiş şəhərlərdən biri idi. Təbii ki, burada sənətkarlıq və ticarət çox gözəl inkişaf etmişdi. Bu isə Slavyanların gözündən yayınmamışdı. Bu nöqteyi nəzərdən onlar 944-cü ildə Bərdiyə Kür çayı vasitəsilə deməli hücum elədilər, Xəzər dənizi vasitəsilə gəlib və bundan sonra əhalini qılıncdan keçirdilər, şəhəri demək olar ki, tamamilə yandırdılar. Tabi olmaq istəməyən əhali ilə deməli çox sərt və vandal bir rəftar edən Slavyanlar hər bir insan üçün deməli öz canını qurtarmaq üçün 20 dirhəm deməli pul istədi. Pulu verə bilməyənlər isə qılıncdan keçirdilər. Onların burada möhkəmlənə bilməməsinin səbəbi ondan ibarət idi ki, əhali çox böyük müqavimət göstərdi və bu müqavimət Slavyanların demək olar ki, burada məskunlaşmasının qarşısını aldı. Və bir də öz aralarında yaranan deməli xəstəliklər deməli Bərdədə onların məskun anlaşmasına mani oldu. Lakin nə qədər onlar məğlub olub geri qayıtsalar da, o dövr üçün çox böyük və qiymətli şəhər olan Bərdə şəhəri tamamilə yandırıldı və şəhər bir daha özünə gələ bilmədi. Əgər sizin yadınızdadırsa, bizim indi apardığımız 44 günlük vətən müharibəsində də Bərdə yenidən belə bir vandalizmin qurbanına çevrildi. 2020-ci ilin oktyabrın 27-si və 28-sində erməni vandalizminin bir daha şahidi olduq. Bərdə üzərində çox böyük və acı bir terror gerçəkləşdirdilər. Onların simic raketləri ilə vurduğu zərbələr Bərdədə 60-dan çox insanın yaralanmasına, 25 nəfərin isə deməli, ölümünə səbəb oldu. Və bununla da Bərdə növbəti faciəsini yaşamış oldu. Lakin bütün bunlara baxmayaraq, döyüş meydanında açıq deməli, döyüşdən çəkinən erməni vandalizminə qarşı Azərbaycanın müzəffər ordusu döyüş meydanında çox böyük zərbələr vurdu və bununla da Bərdə terrorun demək olar ki, qisasını almış oldular. Baxmayaraq ki, biz deyirik ki, Slavyanların Azərbaycana yürüşlərə çox qarətçi məqsəd daşıyırdı. Lakin Azərbaycanda iri fiyadalların hələ də mənəm-mənəmliyi və öz hakimiyyətlərini möhkəmləndirmək üçün düşmən deməli, Slavyanlardan kömək istəməsi o dövrdə fiyadal dağınıqlığına gətirən səbəblərdən biri idi. Biz Bərdə faciəsindən danışanda onu da qeyd etməliyik ki, bu dövrdə Azərbaycan ərazisinə hücum edən Slavyanların qarşısını almaq üçün ən çox da Bərdədə Salari hökmdarı deməli, bir sıra ciddi tədbirlər görə bilərdi, lakin görə bilmədi. Çünki o bu vaxt Mosul hakiminin Azərbaycan ərazisinə hücumunun qarşısını almaq üçün öz qoşunlarını səfərbər elədi və beləliklə də Bərdə bir növ sahibsiz qaldı. Bu da Slavyanların şəhəri tamamilə yandırmasına gətirib çıxartdı. Bu hadisələrdən yola çıxaraq deyirik ki, Azərbaycanda bu dövrdə iri müstəqil hakimlər məhz öz hakimiyyətlərini möhkəmləndirməklə məşğul olduqlarına görə yenə də Slavyanların Azərbaycana gəlişinə şərait yaradıldı. İlk növbədə biz deyirik ki, 987-ci ildə Dərbənd hakimi Slavyanları köməyə çağırdı ki, digər fiyadalların qarşısını alsın və onların deməli, Dərbənd hakiminə tabi olması üçün Slavyanlarda kömək istəsin. Və bunun üçün 987-ci ildə Slavyanlar Dərbənd hakiminin köməyinə gəldilər. Təbii ki, burada çoxlu qırğınlar törədildi. 1030-cu ildə Slavyanlar növbəti dəfə Şirvanşahlar ordusunu gələrək burada məğlub etdilər və daha sonra Şəddadi hökmdarı Musa İbn Fəzlin deməli, onları köməyə çağırması nəticəsində Beyləqan əhalisinə divan tutdular və burada 10 mindən çox adam öldürüldü. Və Beyləqanı onlar qanlı divan tutandan sonra yerli əhali tərəfindən tamamilə qovudular. Bundan başqa 1032 və 1033-cü illərdə Slavyanlar bu dəfə Alan və Sərir tayfalarıyla birgə yenidən Şirvan üzərinə hücuma keçdilər və Şirvan üzərinə hücuma keçəndən sonra burada bir sıra dağıntılar törətdilər, 10 minlərlə adamı qətlə yetirdilər. Lakin yerli əhali və Dərbənd hakiminin deməli, onları məğlub etməsi nəticəsində ölkədən çıxarıldılar. Danışdığımız dövrdə Slavyanların Azərbaycana mütəmadi olaraq yürüşləri, sırf olaraq Azərbaycanda vahid dövlətin olmaması, hərbi dəniz donanmasının təşkil edilməməsi nəticəsində baş vermişdi və bütün bunların hamısı Azərbaycanın iqtisadi-siyasi cəhətdən zəifləməsinə və eyni zamanda bir sıra şəhərlərin dağıntılara məruz qalmasına gətirib çıxartmışdı. Mən sizə burada ev tapşırığı olaraq belə bir tapşırıq verirəm. Əvvəlki dövrlərdə Azərbaycan ərazisində qarətçi məqsədlə yürüyüş edən tayfaları yadınıza salın ki, biz bunu əvvəlki dərslərimizdə keçmişik və Bərdə faciəsi haqqında kiçik həcmli
esse yazın. Təbii ki, siz bugünkü deməli, Bərdədə baş verən terror aktından da öz essenizi əlavə edə bilərsiniz. Bundan başqa biz bilirik ki, ölkəmiz yenə də pandemiya ilə mübarizə aparır və demək olar ki, yoluxma halları kəskin olaraq çoxalmışdı. Bunun qarşısını almaq üçün qarşımızda olan əsas məsələlər ondan ibarətdir ki, mütləq şəkildə ara məsafəsi saxlamalıyıq, gigiyenik qaydalara əməl etməliyik və bir də maskadan istifadə etməliyik. Bununla həm özümüzü, həm də doğmalarımızı pandemiyadan qorumuş olarıq. Sağ olun, gələn dərslərdə görüşənə qədər.